Və hazırda telefon bağlantımız olacaq bununla bağlı. Beyləqan, Bərdə və Tərtər rayonlarda Ermənistan Silahlı Qüvvələri tərəfindən atəşə tutulur. Bu barədə də Müdafiə Nazirliyi məlumat yayıb. Adı çəkilən ərazilərdən əməkdaşımız Habil Aslanoğlu ən son vəziyyəti çatdırmaq üçün telefon xəttində bizi gözləyir. Habil, hər vaxtın xeyirli olsun. Salam, hər vaxtınız xeyirli eyli. Buyur Habil, vaxt itirmədən səni eşidək. Leyli, sizin də qeyd etdiyiniz kimi Ermənistan Silahlı Qüvvələri bütün cəhpə xətti boyunca yaşayış məntəqələrini atəşə tutmağa çalışır, ağır artilleriyadan və raket qurğularından. Lakin ötən gündən başlayaraq Ermənistan Silahlı Qüvvələri bugünə dək istər 1-ci Qarabağ müharibəsi dövründə, istər indiki bu dönəmlərdə heç bir vaxt mərmi atılmayan, yəni ətraf kətləri yox, arxa planda qalan, arxa yerdə qalan şəhərləri artıq atəşə tutmağa başlayır. Gəncə, Mingəçevir, bugün də Bərdə şəhərinə Ermənistan Silahlı Qüvvələri 4 mərmi atdı. Atılan mərmilərdən mülki şəxslərin evlərində yanğın baş verdi, dağıntılara səbəb oldu, texnikalara, yəni yük texnikalarına, kənd təsərrüfatı texnikalarına zərər dəydi. Hazırda cəbhə xəttində döyüşlər davam edir. Lakin Ermənistan Silahlı Qüvvələrinin bu son iki gündə cəbhə xəttinə yaxın olmayan yaşayış məntəqələrini atəşə tutması sadəcə olaraq bir anlam vermək olar ki, əhalinin o istiqamətdə sıxlığını düşünürlər. Çünki cəbhə xətti boyunca dağıdılan evlərin sakinləri təbii ki, o evdə yaşaması mümkün olmadığı üçün öz evlərini tərk etmək məcburiyyətində qalıblar. Ehtimal ki, onlar da həmin arxa qalan rayonlarda, şəhərlərdə mülki əhalinin sıx olduğunu düşünüb birbaşa mülki əhaliyə yönəlmiş bir addımdır, hərəkətdir bu. Təbii ki, hər kəs bilir ki, bunun da cavabını Azərbaycan Silahlı Qüvvələri, Azərbaycan dövləti verəcək. Leyli. Bəli, Habil. Təşəkkür edirəm ətraflı məlumatınız üçün minnətdaram. Xatırladım ki, bizimlə telefon bağlantısında əməkdaşımız Habil Aslanoğlu idi. O bizə ən son məlumatları çatdırdı.